Əslində müəllif haqsız deyil Qarabağı cənnətə bənzətməkdə. Sözlər belə acizdir bu gözəlliyi vəsf eləməyə. Cənnətdir Qarabağ. 3 il əvvəl torpağa sevgi ilə qəhrəmanlıq dastanı yazıldı burada. 3 ildir yaralarına sığal çəkirik cənnət diyarımızın. Gülüstana çeviririk onu. Qovşan İstirahət Parkının əsasını Cənab Prezident 2022-ci ilin mart ayında qoymuşdu. Təxminən bir ildən də az müddətdə artıq park istifadəyə tam hazırdır. Qovşan Parkı 1970-ci illərdə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə tikilən eyni adlı su anbarının ətrafında yaradılıb. Layihənin birinci mərhələsində sahil boyu gəzinti cığırları salınıb. Ərazisi 7,5 hektar olan parkda həmçinin turizm informasiya mərkəzi, üzən estakada, turistlərə xidmət göstərəcək nəqliyyat vasitələri üçün avtodayanacaq yaradılıb. Ərazidə ikinci mərhələ üzrə işlərə də başlanılıb. Layihənin ikinci mərhələsində biz metal konstruksiyadan böyük körpü qoyacağıq ki, park davam olsun. Hətta düşünürük ki, ola bilsin ki, layihəni böyüdək və digər tərəf üzbəüz sahilə keçid yaradaq. Körpüdən sonra piknik zona və piknik zonanın ətrafında olan istirahat zonaları yaradılacaqdır. Biz gələcək düşünmüşük ki, park necə inkişaf edə bilər. Parkda bura gələn insanlara xidmət üçün kafe də fəaliyyət göstərəcək. Belə layihələr həm də bu torpaqlara qayıdan yerli sakinlərin iş imkanlarını artırır. Burada biz ailəvi fəaliyyət göstərəcəyik. Eyni zamanda 15-ə yaxın insan yeni iş yerindən təmin olunacaqdır. Bura səfər edən turistlərin, yerli insanların qulluğunda durmağa, onlara Azərbaycan mətbəxinin gözəlliklərini, təamlarını çatdırmağa çalışacaq. Prezident İlham Əliyev azad edilən ərazilərin yüksək turizm potensialı olduğunu hər zaman xatırladır. Bu imkanı əmələ çevirmək üçün isə böyük işlər görülür. Məsələn, Tuğ ərazisində turistlərin ilkin əraziyə gələn zaman ilkin belə deyək, ehtiyaclarını ödəmək üçün lazım olan infrastruktur layihələrini, layihə smeta sənədləri hazırlanır. Bundan başqa eyni ilə layihə smeta sənədləri hazırlanır daşaltı üçün. Turizm Agentliyinin işğaldan azad olunmuş ərazilərdə görüləcək işlərlə bağlı ilkin mərhələdə planı turistlərin ilkin ehtiyaclarını ödəmək üçün lazım olan infrastruktur işlərinin görülməsidir. Bu cür istirahət mərkəzlərinin açılışı təkrarsız təbiəti olan qədim Qarabağ torpaqlarının tezliklə Azərbaycanın əsas turizm zonalarından birinə çevriləcəyinə əminlik yaradır. Antiqə Fərəcova, Kamran İsəyev, Zaur Hüseynov, Mədəniyyət Xəbərləri.